dinleyiciler. Ve bildiğiniz gibi biz öz rubrikalarımızı devam edirik ve bugünkü suallarımız size bize ünvanladığı sual məhz mədə xorası və yaxud 12 barmaq varsa xorası hərçəng mədənin hərçənginə səbəb ola bilir ya yox. Siz bildiğiniz kimi axırıncı 10 il ərzində, belki de 15 il ərzində mədə məhz xorasında və 12 barmaq varsa xorasının məhz səbəbkarı kimi Helicobacter pylori mikrobu tapılıb və həmin mikrobun məhz əsas səbəblərdən və amillərdən biri olduğu ortalığa çıxıb və təbii olaraq ki, müalicədə bir inqilabi dəyişiklik olub. Hal-hazırda xora xəstəliyi cərrahi xəstəlikdən adi bir ambulator xəstəliyə keçib və onu evdə rahatlıqla müalicə etmək olur. Və demək istəyirəm ki, son zamanlar məhz sizin sualınıza cavab olaraq onu deyə bilərəm ki, Helicobacter pylori mikrobu artıq təyin olunub ki, bəli, onu vaxtında məhz xaric edilməsə tez-tez yaralara səbəb olur və ondan da başqa gələcəkdə təbii olaraq ki, hərçəngə səbəb olur. Amma siz sual verə bilərsiniz ki, məhz mədə xorası və yaxud 12 barmaq varsa xorası daha çətindir və daha məhz onun hansı daha tez hərçəngə, mədənin hərçənginə səbəb ola bilər. Bu suala elə cavab verə bilərik ki, məhz mədə xərçəngi daha tez tibbi dildə desək marginizasiya, yəni onkologiya, yəni xərçəngə keçmə ehtimalı daha çoxdur. 12 barmaq varsa da 0-0 tam onda 9% isə məhz mədədə 3-5-10% ətrafında olur. Və ondan başqa mən onu da qeyd eləmək istəyirəm ki, son 5 il ərzində apardığım müşahidədə məhz mədə xoralarında 12 barmaq varsa xoraların məhz erkən yaşında çoxalması məhz biz müşahidə edirik. Yenilikcə bizə müraciət eləmişdi, məhz bir uşağı gətirmişlər, 4.5 yaşı var idi və onda məhz mədəsində xorası vardı. Artıq qanı 45-ə düşmüşdü və biz onu bir ay ərzində olaraq tam müalicə elədik və təbii olaraq ki, qan qalxdı normaya və tam olaraq xora sağaldı. Xoradan çəkinmək lazım deyil, qorxmaq lazım deyil. Bir ay ərzində yoxlanışdan sonra məhz o rahat yolla həblərlə tam olaraq sağılır və axırda sonda baxılır endoskopik üsulda və göstərilir ki, məhz xoranın tam olaraq nazik və rahat bir çapıqlaşmayla tam olaraq xoranı biz həmin insanı xoradan azad edə bilirik.